Salam, Azərbaycan dilində xəbərlər proqramı Muammenin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Ukrayna Prezidenti Vladimir Zelenski Rusiya mətbuatının açıqlamasında Ukrayna neytral statusu və qeyri-növə statusu ilə bağlı güzəştə getmək hazırdır. Buna görə də Rusiya müharibəyə başlayıb, dedi Zelenski. Zelenskin sözlərinə görə neytral status və qeyri-növə statusu Rusiyanın ilk prinsipial məqamları olub. Ukrayna Prezidentinin sözlərinə görə Kiev neytral status və qeyri-növə statusu məsələsinə güzəştə getməsi Budapest memorandumunun növbəti vərəqi olmamalıdır. Zelenski deyib ki, Ukrayna referendumunda neytral statusa dair qərar verə bilər, lakin konstitusiyaya müvafiq düzəlişlər ən azı bir il çəkəcək. Ukrayna prezidenti vurğulayıb ki, Rusiya qoşunları Ukrayna ərazisində olduğu müddətdə referendumun keçirilməsi mümkün deyil. Türkiyə və Rusiya prezidentləri telefon danışığında Rusiya-Ukrayna danışıqlarının növbəti raundunun İstanbulda keçirilməsi ilə bağlı razılığa gəliblər. Daha sonra Rusiya prezidentinin köməkçisi Vladimir Medinski Rusiya və Ukrayna nümayəndə heyətlərinin martın 29-unda 30-unda şəxsən görüşəcəyini bildirmişdi. Kiyev, Lutsk, Rovno, Xarkov və Jitomirdə iri miqyaslı partlayışlar baş verib. Ukraynanın demək olar ki, bütün bölgələri hava zərbələri ilə bağlı xəbərdarlıq edilib. Olin hərbi administrasiyası Rusiya raketlərinin Lutskdakı neft anbarına düşdüyünü təsdiqləyib. Ukrayna mətbuatının məlumatına görə, ölkənin hərbi hava qüvvələri son bir gündə Rusiyanın 4 hərbi təyyarəsini, 1 helikopterini və 2 pilotsuz uçuş aparatını vurub. Ukrayna hakimiyyəti deyir ki, Ruslar irəli gedə bilmirlər, ona görə də dinc əhaliyə hücum edirlər. BBC-nin Kiev İqtisadiyyat Məktəbinə istinadən verdiyi məlumata görə Ukraynadakı müharibə ölkənin infrastrukturuna 63 milyard dollardan çox ziyan vurub. Rusiyanın təcavüzü nəticəsində 12 hava limanı, 7 istilik elektrik stansiyası və 1 su elektrik stansiyasının dağıdıldığını və zədələndiyini bildirir. Ukraynanın paytaxtı Kiyevdə məktəblərdə distant təhsil martın 28-dən bərpa olunacaq. ABŞ prezidenti Joe Biden Polşada çıxışı zamanı Rusiyada rejimin dəyişdirilməsindən çağırış etmədiyini bildirib. Jurnalistlər Putin hakimiyyətdə qala biləməyəcəyini deyərkən, Rusiyada lider dəyişikliyini nəzərdə tutursunuzmu sualına Biden yox cavabını verib. Allah xatirinə bu adam hakimiyyətdə qala bilməz deyə Biden Polşaya səfəri zamanı bildirib. Koronavirusun yayılmasına əleyhinə tətbiq olunmuş məhdudiyyətlərin bir hissəsi bugündən ləğv edilir. Müvafiq qərarı Qurumlararası Koordinasiya Şurası qəbul edib. Qurumlararası Koordinasiya Şurasına da izah edildiyi kimi, qapalı yerlər və ictimai nəqliyyatda maskadan istifadə istisna olmaqla bütün məhdudiyyətlər və tənzimləmələr ləğv ediləcək. Koordinasiya Şurası tərəfindən tətbiq edilən məhdudiyyətlər aylardır ölkədə qüvvədə idi. Gürcüstanda koronavirusa 229 yeni yoluxma halı qeydə alınıb, ölkədə isə 24 saatda 2993 nəfər sağalıb. Bununla həmçinin 12 pasiyent koronavirusdan vəfat edib. Barketel təsərrüfat ərazisindəki yanacaq doldurma məntəqələrindən birində yanğın baş verib. Güman ki, yanğın avtomobildə başlayıb və yanacaq doldurma məntəqəsinə keçib. Hazır ki, məlumata görə yanğın zamanı 2 nəfər xəsarət alıb. Onlardan biri Xeçinaşvili Universitetin klinikasının yanıq mərkəzinə aparılıb. Yanğın artıq söndürülüb. Bu, sizə 12.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 15.00-ə kimi sağ olaşıram. Sağ olun, salamat qalın.